Operativ qərargah icazı sistemi ləğv olunandan sonra kimlərin rayona getməsinə icazı verilməsinə aydınlıq gətirib. Ox24.com məlumatına görə, Nazirlər Kabineti yanında operativ qərargahın briefingində Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Hacıyev deyib ki, Azərbaycan ərazisində 31 avqusta qədər yerüstü və hava nəqliyyatı vasitəsilə giriş-çıxış dayandırılıb. Sərtləşdirilmiş karantin tətbiq edilən rayon və şəhərlərdə istisnalar olmaqla gediş-gəliş olmayacaq. Azərbaycan Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev isə qeyd edib ki, Bakıdan işlə əlaqədar yalnız ezamiyyə vərəqi olanlar sənədləri təqdim etməklə gedə biləcək. Əvvəl bu avtomatlaşdırılmış qaydada aparılırdı, indi isə postlarda təqdim edəcəklər, deyə bildirib. Sərtləşdirilmiş karantin tətbiq edilən rayon...